Salam, bu saata olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Rəsulzadənin barilyefi qəzəb doğurdu. Əsabil Qasımovun oğlunun ölüm səbəbi başqa imiş. Azərbaycanlıların qatilinin heykəli söküləcək, gürcü politoloq. Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən olan Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulub boya başa çatdığı evin qarşısındakı oğurlanan barilyefinin yerinə asılan yeni lövhə etiraz doğurub. Məhəmməd Əmin Rəsulzadənin yeni vurulan barilyefi qəzəb doğurub. Belə ki, yeni vurulan barilyefdə Azərbaycan Xalq Cümhuriyyəti Azərbaycan Dövlət Cümhuriyyəti kimi yazılıb. Həmçinin Müsavat Partiyası Milli Müsavat Partiyası, Məhəmməd Əmin Rəsulzadə isə Məmməd Əmin Rəsulzadə kimi qeyd olunub. Qeyd edək ki, Məhəmməd Əmin Rəsulzadə Milli Şuranın sədri olub, Azərbaycan Dövlət Cümhuriyyətinin deyil. Bir kiçik barilyefdə bu qədər yanlışlıq böyük müzakirələrə səbəb olub və kəskin tənqid edilib. Novxanı bələdiyyəsi verilən məlumata görə bələdiyyə sədri Şahin Tağıyev barilyefdəki səhvlərlə bağlı məlumatlandırılıb və o hazırda məsələni araşdırır. Xatırladaq ki, bir neçə gün bundan öncə Azərbaycanın görkəmli dövlət xadimi Xalq Cümhuriyyətinin əsas liderlərindən biri Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulub boya başa çatdığı evin qarşısındakı barilyefi oğurlanmışdı. Hadisədən sonra Novxanı bələdiyyəsi barilyefin onlar tərəfindən götürüldüyünü və yenisi ilə əvəz ediləcəyini bildirsə də, Abşeron rayon polis idarəsinin keçirdiyi əməliyyat zamanı oğurluqda şübhəli bilinən 2 nəfərin yaxalandığı və onların həmin barilyefi hissələrə bölərək Binəqədi rayonu və Sumqayıt şəhərində yerləşən metal qəbulu məntəqələrinə satdığı bildirildi. İki qurum arasında olan ziddiyyətli açıqlamalar cəmiyyət içində birmənalı qarşılanmamışdı. Deputat Əsabil Qasımovun İsveçrədə dünyasını dəyişən oğlu Elçin Qasımov haqqında yeni məlumat yayılıb. Bildirilir ki, deputatın oğlu xizək sürərkən yox, başqa səbəbdən dünyasını dəyişib. Deputat Əsabil Qasımovun oğlu İsveçrədə xizək qəzası zamanı dünyasını dəyişməyib. Bu barədə deputatın köməkçisi Rauf Həşimov məlumat verib. O qeyd edib ki, mərhum ümumiyyətlə xizək sürə bilməyib. O kanatda olub. Bu zaman qan təzyiqi yüksəlib, dərhal kanatdan düşürülüb və otelə aparılıb. Amma oteldə həkim olmadığından Elçin Qasımova müdaxilə olunmayıb. Elə bu səbəbdən də vəfat edib. Mərhumun meyiti hələ Bakıya gətirilməyib. Ola bilsin ki, bu gün axşam gətirilsin. Prosedurlar çətin olduğundan cənazəni hələ gətirə bilməmişik, deyə Rauf Həşimov bildirib. Qeyd edək ki, Elçin Qasımov 2 gün əvvəl 29 yaşında dünyasını dəyişib. Siyasi məhbusların müdafiə mərkəzinin yeni bəyanatı yayılıb. Bəyanatda siyasi məhbusların sayı və onların saxlanma şəraitləri, o cümlədən onlara verilən işgəncələrdən bəhs edilir. Bloger Mehman Hüseynova qarşı yeni cinayət işinə xitam verilməsinə baxmayaraq 150 siyasi məhbus hələ də həbsxanadadır. Bundan başqa Mehman Hüseynovla bağlı edilən dırnaqarası güzəştin qisasını digər siyasi məhbuslardan alırlar. Bu barədə siyasi məhbusların müdafiə mərkəzinin bəyanatında deyilir. Belə ki, Qobustan qapalı həbsxanasında saxlanılan Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadəyə qarşı olan mənəvi, psixoloji və fiziki təzyiqlər o səviyyəyə çatıb ki, o özünə xəsarət yetirib. Abbas Hüseyn həbsxananın rəisi Avtandil Ağayev tərəfindən incidildiyinə, işgəncəyə məruz qaldığına görə onu məhkəməyə verdiyi üçün döyülə-döyülə bir sayılı Bakı İstintaq Təcridxanasına aparılıb. Döyülmə nəticəsində başı yarılıb, ağır bədən xəsarətləri alıb. 15 gündən çoxdur ki, onun ailə üzvləri və vəkili ilə görüşməsinə imkan verilmir. 16 saylı cəza çəkmə müəssisəsində jurnalist Əfqan Muxtarlıya qarşı təxribat cəhdlərinin olduğu bildirilir. Siyasi məhbusların müdafiə mərkəzi hakimiyyəti ifadə və toplaşmaq azadlığını təmin etməyə, müxalifətin mitinginin iştirakçılarının polisə çağırılmasına son qoymağa, bütün siyasi məhbusları, o cümlədə Mehman Hüseynovu azad etməyə çağırıb. Öz növbəsində Azərbaycan hökuməti ölkədə bütün fundamental azadlıqların, o cümlədən ifadə və toplaşmaq azadlığının tam təmin edildiyini bildirir. Dövlət rəsmiləri siyasi məhbuslar işgəncələrlə bağlı tənqidləri qəbul etmir və qərəzli sayır. Bununla yanaşı yerli hüquq müdafiəçiləri 150 şəxsi siyasi məhbus kimi tanıyıb. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisinin hazırladığı sənədin layihəsində 130 nəfər məhbusun adı sadalanır. Azərbaycan torpaqlarının işğalında iştirak etmiş Mixail Avakyanın büstünün qoyulması Gürcüstan-Azərbaycanlıların arasında da hiddətə səbəb olub. Bunu deyən Gürcüstanın Yaxın Şərq və Qafqaz Tədqiqatları İnstitutunun rəhbəri politoloq Vasili Papava bildirib ki, əgər abidənin qurulması hakimiyyətlə razılaşdırılmayıbsa, deməli Tbilisi artıq Axalkalaki bölgəsində vəziyyətə nəzarət etmir.
Gürcüstanın Axalkalaki bələdiyyəsinin Buqaşın qəsəbəsində Azərbaycan torpaqlarının işğalında iştirak etmiş Mixail Avagyanın büstünün qoyması ölkədə yaşayan azərbaycanlıların hiddətinə səbəb olub. Bu barədə Gürcüstanın Yaxın Şərq və Qafqaz Tədqiqatları İnstitutunun rəhbəri politolog Vasili Papava bəyanat verib. Bəyanatda deyilir ki, Mixail Avagyana büstünün qoyulması haqqında qərar yerli səviyyədə qəbul olunsa da, mərkəzi hakimiyyətin bundan xəbəri olmaya bilməzdi. Yox, əgər abidənin qurulması hakimiyyətlə razılaşdırılmayıbsa, deməli, Tbilisi artıq Axalkalaki bölgəsində vəziyyətə nəzarət etmir. Ekspert qeyd edib ki, heç bir sağlam düşüncəli Gürcü Qarabağ müharibəsində erməni separatçılarla çiyin-çiyinə savaşmış dırnaqarası qəhrəmana abidənin ucaldılmasını dəstəkləməz. O bildirib ki, bu hansısa şair və yazıçıya qoyulan abidə deyil və əmindir ki, Gürcü tərəfi bütün lazımi addımları atacaq və büst ən yaxın zamanda söküləcək. Xatırladaq ki, yanvarın 20-sində bu Qaşan qəsəbəsində birbaşa olaraq Dağlıq Qarabağ və ətraf rayonların işğalında və azərbaycanlıların qətlində iştirak etmiş Mixail Avagyanın büstünün qoyulmasından sonra Azərbaycan Xarici İşlər Nazirliyinin təlimatı əsasında ölkəmizin Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri təxirə salınmaz şəkildə Gürcüstanın Xarici İşlər Nazirliyində görüş keçirib və rəsmi başının buna etirazını qarşı tərəfə çatdırıb. Bundan başqa Gürcüstanın Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə çağırılıb, onun diqqətinə çatdırılıb ki, baş verən hadisə ölkələrimizin arasında olan iki tərəfli strateji tərəfdaşlıq münasibətlərinə ziddir. Ukraynanın keçmiş prezidenti Viktor Yanukoviçə vətənə xəyanətdə təqsirli bilinərək 13 il iş kəsilib. Hökm qiyabi çıxarılıb, çünki keçmiş prezident ölkədə yoxdur. Ukraynanın keçmiş prezidenti Viktor Yanukoviç vətənə xəyanətdə Ukraynanın sərhədlərinin dəyişdirilməsi cəhdi ilə əlbirlikdə müharibə aparmaqda təqsirli bilinib və 13 il müddətinə azadlıqdan məhrum edilməsinə dair hökm oxunub. Hökm qiyabi çıxarılıb, çünki keçmiş prezident ölkədə yoxdur. Onun hazırda Rusiyada olduğu güman edilir. Yanvarın 24-də Kiyev Abalonski məhkəməsi bununla bağlı hökm çıxarıb. Hökmü oxuyan hakim Vladislav Divyatko deyib ki, Yanukoviç Rusiya prezidenti Vladimir Putini Ukraynaya qoşun yeritməyə çağırmaqda təqsirli bilinir. Keçmiş prezident 3 maddə üzrə ittiham olunurdu. Vətənə xəyanət, müharibə aparmaqda əlbirlik, Ukraynanın ərazi bütövlüyünə qəsdə əlbirlik. Bu halların insan ölümlərinə, digər ağır fəsadlara səbəb olduğu bildirilirdi. İttiham tərəfi müttəhəmə 15 il azadlıqdan məhrum etmə cəzası istəmişdi. Keçmiş prezident cinayət işini siyasi motivli sayır. Venezuelada etirazlar səngimək bilmir. Prezident Nicolas Maduro ABŞ-a meydan oxuyaraq heç bir halda istefaya getməyəcəyini bildirib. Amerika isə diplomatlarını Venezueladan geri çağırmağa başlayıb. Heç bir halda istifa verməyəcəm. Bunu Venezuela prezidenti Nicolas Maduro deyib. O başda ABŞ olmalı istifasını tələb edən ölkələrə meydan oxuyub. Maduro rəhbərlik etdiyi hökumətin səlahiyyət müddəti bitənə kimi, yəni 2025-ci ilə qədər ölkəni idarə etməyə davam edəcəyini deyib. O özünü prezident vəzifələrinin icraçısı elan edən parlament sədri müxalifət lideri Juan Guaidonu klona bənzədib. O bildirib ki, Donald Trump özünün dünyanın polisi və Latin Amerikası lideri olmasına inandırır. Bu arada ABŞ Dövlət Departamenti Venezuelada olan diplomatların bir hissəsini geri çağırıb. Həmçinin Amerika hökumətinin Venezueladakı vətəndaşlarına təcili xidmətlərin göstərilməsini məhdudlaşdırmalı olduğunu deyilir. Xatırladaq ki, Venezuelada bir neçə gün öncə başlayan etiraz aksiyaları nəticəsində 26 nəfər ölüb, onlarla insan yaralanıb. Həbs edilənlərin sayı isə yüzlərlə ölçülür. Yanvarın 23-də isə Venezuelanın hazırki başçısı Nicolas Maduro ABŞ-la diplomatik əlaqələri kəsdiyini elan edib. O Vaşinqtonu ölkədə dövlət çevrilişinə cəhddə ittiham edib. Maduro ölkənin ABŞ-dakı səfirlik və konsulluğunun bağlandığını elan edib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.